Müəllimlər, bu gün sizə biz 6-cı sinifin qida ilə bağlı sonuncu mövzusunu, amma bir o qədər də çətin, çaşdırıcı. Çətin deyil əslində, amma sadəcə biraz çaşdırıcıdır. Eyni cümlələr var, oxşar cümlələr var, biraz mənası fərqli olan cümlələr var. Və bu cədvəldə bütün əksər müəllimlər deməyəlar ki, sərfsal edirlər, çətin necə ki edər və bilirsiniz ki, müqə cədvəldən məsələn hazır sual hazırlamaq məsələn daha da rahat olar, daha da tez başa gələr. Ə, məsələn, almaların uzun müddət saxlanması, məsələn, mövzuda cədvəl var idi. Onu biz rahatlıqla öyrəndik. Bu cədvəldə bu gün rahatlıqla öyrənəcəyik. İndi bu mövzunu sizə izah edim, amma ilk öncəmənsə başlayım. Bu cədvəldən başlayaq. Baxın, burada yazılıb ki, məsələn, testdə sizə düşəcək. Baxın, müəllimlər, görürsüz, məsələn, sizə deyəcək ki, məsələn, biri kök yumrusu tərəvəzlər qrupuna aid deyil. Məsələn, variantlar veriləcək bir aid olmayacaq. Məsələn, tam 2 deyəcək ki, kök yumrusu ə, qrupuna aiddir. Məsələn, kartof, yerbadamı, batat. Ə, bir də yazaqlar ki, gülkələm. Ya da yazaqlar ki, qabaq, ya da yazaqlar ki, Yunan qabağı bunların hər birini öyrənə. Ya da ki, məsələn, belə olacaq sual deyəcək ki, məsələn, nohut lobiyə yerfındığı hansı ə, tərəvəzlər qrupuna aidddir? Təbii ki, paxlalar. Amma burada bəziləri bizim bildiyimizdir, bəziləri bizim qarışdırdığımız hissələrdir. İndi onlar sizə salışdığım qədər izah edəcəm, müəllim. Baxın, birinci asanlardan başlayaq. Yazılıb ki, kartof, yerbadamı, batat, şirin kartof Baxın, batat nədir, müəllimlər? Batat yəni şirin kartofdur. Əslində bu çox yadda qalandır. Yəni batat ıı, şirin kartof deməkdir. Baxın, kartof necə olur, müəllimlər? Kökü harda olur? Torpaqda. Birdə yumru yumru olur. Yəni biz ıı, kartofun hansı hissəsini əldə edirik? Məsələn, kartofun yarpağı olur da, amma onun hansı hissəsindən istifadə edirik? Kökündən. Kökü də harda olur? Torpaqda. Deməli, kök yumrusuna aid olduğu nə? Kartof, yerbadamı? ə bir də batat. Burada müəllimlər yer badamı ilə yer fındığını bəzən müəllimlər qarışdırır. Görürsüz, ikisi də oxşardı. Biri badamdı, biri fındıqdı. Biri yer badamı, biri yer fındığıdır. Müəllimlər məsələn yer fındığı sözünü görüb deyirlər ki, yəqin o da kök yumrusudur. Çünki yer yazılıb da bura yer fındığı. Baxın, yer fındığı bilirsiniz nədir, müəllimlər? Əslində yer fıstığı. Baxın, belə bir şey olur. Məsələn, içindən balaca-balaca 3 balaca dənə fıstıq çıxır, düzdür, müəllimlər? Ola bilər o bir az da balaca top olur, iç, içindən 2 dənə çıxır. Niyə deyirəm bunu sizə? Məsələn, baxın, ə, yer fındığı, bir də var yer badamı. Yer fındığı paxlalara aidddir, müəllimlər. İkisini çaşmayın, niyə? Badam da, müəllimlər, cəmi 1 dənə. Məsələn, badam qabığı olur, məsələn, içindən cəmi 1 badam çıxır. Düzdür, müəllimlər? Yəni 1 dənə olur, topu olur da, yəni ə kökü olur. Məsələn, fındıq daha böyük həcmli olur yoxsa badam? Badam. Baxın, burada yer fındığı da burada göstərdim də. Yəni fıstıq əslində biz ona fıstıq deyirik. Yəni yer fındığı yazılıb. Yəni nə demək istəyirəm burada? Yer fındığı paxlallar qrupuna aidd. Niyə, müəllimlər? Baxın, paxlallar nədir? Lobiya, ə Deməli lobyadır, düzdür, müəllimlər? Lobya necədir, müəllimlər? Lobyaya məsələn elə bu yer fındığı kimi. Deməli biz onu açırıq, içindən 3, 3 dənə yəda ki maksimum 4 dənə cələ çıxır. Düzdür, müəllimlər? Deməli paxlalarda nədir? İçindən paxla-paxla da, yəni paxlalar çıxır. Lobyadır. Bir də var, müəllimlər. Səs açıb deyə bilərsiniz məndə fikrim yayındır. Paxtla, bəli, paxtla özüdür, lobiya da. Bunlar nədir, müəllimlər? Paxtallara aidddir. Yer fındığı da hə. Baxın, mən sizə şəkil atmışam. 1. Noxuddur da. Yenə yəni, əslində bilirsəm amma yenə də şəklin atdım. Baxın, noxud bizim bildiyimiz istifadə etdiyimiz kimi olmur əvvəlcə. Birinci məsələn, qabığı olur. Sonra baxın, yaşı olur. Sonra qabığı get-gedə quruyur. Sonra biz onu çırpırıq, təmizləyirik, yen yəni, içindən noxud çıxır. Görürsüz, içindən nə qədər noxud çıxdı. Baxın, bu formadadır görürsüz paxtla formasını lobiyə belə uzun sovor ama içindən ə, içini çıxardırıq də məsələn görürsüz müəllimlər lobiyə də eynidir yerfındığı bu də müəllimlər baxın əslində biz ona fıstıq deyirik əslində bilməm idi bəlkə başqa yerlərdə ayrıcılıq deyələr internetə baxın görürsüz yazmışam yerfındığı Burda da gəlib bunun şəkli. Deməli yer fındığı da bu imiş əslində. Məsələn biz ona bəlkə də düzümüz fıstıq deyirik, düzdür mü, müəllimlər? Yer fındığı da belə. Deməli noxuddu, lobiyədir. Bunu sizə şəkillərini atdım. Siz burada nə gördüz, müəllimlər? Hamısı məsəl belə olur. Qabığını təmizləyirik, içində məsəl 3 dənə çıxır. Ən azı 3 dənə çıxır. Paxla formasında olur, paxlalı. Siz əzbər bilirsiniz ki, məsələn lobiyədir, paxlalı bilirsiniz ki, bunlar paxlalıdır. Baxın, lobiyə də paxlalı, belə uzunsovdur. Məsəl qabığına örtülüb biz onu qınalayırıq, içini çıxarırıq. Noxud məllimlər. İçindən içindən necə çıxır? 3 dənə çıxır. Balacalı böyülərdən lap 4 dənə çıxır. Balacalardan 2 dənə çıxır məllimlər. Yəni 1 dənə çıxmır ki. Noxudda da həmçinin onun kimidir. Görürsüz məllimlər. Üzr istəyirəm. E, Noxudda da görürsüz, baxın belədir, təmizədir. İndi bu yaşıl noxud, amma sarı noxud da belə olur məllimlər. İçindən görürsüz 1 2 3 4 dənə çıxır. Balacalardan da məsələn 2 dənə çıxır. Deməli mən sizə nə demək istədim? Aydın oldu müəllimlər? Baxın, yer fındığı, baxın noxud da. Bir az sizin müəllim bayaq gördüm ki, bir müəllimə soruşur, müəllim noxud da aiddir. Baxın, Ayşən müdərrim, çox sağ ol, yazıb çıxır. Bu nəyə tatıbsən bizə? Paxla, əla, bəli. Görürsüz, bu bizim bildiyimiz paxladır. Yəni bu belə olmur ki, biz bunu təmizləmişik, cin çıxartmışıq. Biz belə istifadə edəndə düzdür, bu halını istifadə edirik. Amma yəni biz onun əkdikimiz zaman ordacılar kimi məsələn lobiya kimidir elə paxla noxud kimidir biz onun ə, qabığını çıxardırıq içində istifadə edirik içindən nə olur azı ən azı yəni maksimum 3 dənədir düzdür 4 dənə də ola bilər 2 dənə də olur amma ən əsas içindən 3 dənə çıxır yəni paxlalı formada çıxır siz əzbər bilirsiniz ki lobiyadır paxladır bunlar paxlalara aidddir noxudu da gördükdə yəni ona oxşayır yəni noxudun da əvvəlki halı elə olur Sonra burada yer fındığının da sizə göstərdim ki, yer fındığının da mənə zəhmət olmasa badamın şəkilini badamı atın qrupa badamı da bilmə bilirsə məndə göz yaddaşına görə badamı internetdən tapın atın müəllimlər on da müzakirə edəy. Badam isə pəx fəxla, xallara aid deyil, məmurlar. Çünki nə? Badamın içindən bir dənə çıxır da, məmurlar. Yəni bir dənədən artıq çıxmır. Amma bunların içindəsə 2-3 dənə çıxdı da, yəni maksimum 3 dənə çıxır. Deməli, məmurlar, badam, adam ilə yer yer badamı və yer fındığı arasında qalsanız, orada ə, badamı götürməyin də, məmurlar. Badam kök yumrusuna aidd. Yəni içindən bir dənə yumru çıxır. Bir dənə ə, necə deyim sizə? Bir Bir də nə çıxırdı? Heç nə. Bəli, badamı da atdınız. Deməli məndə şəkildə də gördüyünüz kimi, baxın, bir var bizim bildiyimiz badam, bir də var ki, məsələn, yer badamı. Yer badamı təbii ki, adından da məlumdur, yenə yəni yer badamıdır. Yəni o yerdə olar də yəqin ki. Həm də burada şəkildə də gördü. Məsələn, bu bizim bunu şəkil olaraq gördük. Bu bizim yaddanımızdan çıxmaz də yəqin ki. Məsələn, biz bunu hələ görməmişdik də indiyə qədər bəlkə bəziləriniz görmə, burada çoxumuz onu görməmişdik. Deməli, indi bu şəkli məsələn Hassansada görsəz biləcəksiz də müəllimlər bu deyil siz ki, müəllimlər bu yer badamıdır, bizim bildiyimizdən fərqli bir meyvə növü imiş. Başqa bir üsulla yetişdirilmiş. Deməli, görürsüz, burada nə var? Kökü torpaqdadır. Deməli, yer badamı nə nədir müəllimlər? Kök yumrusuna aiddir. Amma yer fındığı isə nəyə aidd olacaq müəllimlər? Fındığın içindən nə qədər çıxdı bu şəkildə də gördünüz də yer fındığında Yəni e, internetə yer fındığı yazmışıq, görürsüz, adı da var orada. Cəlib müəllimlər, bu Cəlibdir. Deməli bizim əslində onu fıstıq deyirlər. Bəlkə siz fındığı deyirsiniz, bilmədim amma biz tərəfdən onu fıstıq deyirlər. Yəni e, bunu da məsələn belə nəzərə gətirək ki, bəli, məsələn biz mən belə özüm özümdə belə nəticəyə gəldim ki, mən bunu fıstıq olaraq bilirdim, amma internetdə araşdırmasını apardım. Sənə mə bu yer fındığı imiş. Bu fikir mənim yadımdan çıxar, xeyr, heç vaxt çıxmaz. Çünki mən bunu özümün adını səhv demişəm də bu meyvəni haçan Bu tərəvəzmidim. Quru meyvəm deyim. Nə deməyəni mən bunun adını səhv bölmüşəm. İnternetdə araşdırma apardım, gördüm ki, başqadır. Bu mənim beynimə həc oldu. Bunu da bildim, müəllimlər. Deməli biz davam edirik. Görək cədvəldə başqa nə var idi? Yəni mən sizdən ara yerdə də sual vercəm, narahat olmayın. Bu mövzunu bu gün burada öyrənəcəyik, müəllimlər. Deməli, yerfındığı hansına aid oldu? Paxlalılara. E, lobiyadır, oxudu. Bunlar paxlalara aittdir. Rahatdır, yadda qalan hissədir. Baxın, burada e, batat nə oldu, müəllimlər sizdən soruşacağam deyəcəsi mənimə şirin kartof. Bir var kartof, bir də var şirin kartof. Şirin kartof batat. Kartof, müəllimlər, harda olur? Bilirsiniz də, torpaqda olur. Yəni kök formasında olur. E, məsələn, kartofun kök hissəsindən istifadə edirik. Kök yumrusu. Bu rahatdır, yadda qalandır. Kələm fəsillər çox rahatdır, müəllimlər. Baxın. Adında kələm sözü var da. Məsələn, ağ kələm, cülkələm, qırmızı başkələm, rahatdır. Sonra xiyar. Baxın, bilirsiniz bu necə yatax saxlayın. Qabaq, məsələn, əslində qabağa biz boranı belə ağlımıza gəlir də qabaq. Ə, amma elə qabaqlar var ki, o biraz göyüdü, məsələn, elə boranı var ki, sarıdır, məsələn, bizim bildiyimiz, amma elə də formasını da var ki, Uşaqlar artıq onu görmüşük biz dəfələrlə. Osa biraz xiyarın biraz daha böyük, daha qalın, daha çobut quruluşuna oxşayır. İndi internetdə yəhsə bəlkə də gələr. Amma yenə də ümumən belə dedikdə bilirəm ki, çoxunuzun gözünün qabağına gəldi də. Baxın, qabaq, yəni ə, elə qabaq var sarı rəngdə, yumru formasındadır. Amma elə qabaq var ki, xiyara oxşayır, amma qabığının möhkəmdir, rəngi biraz tünd yaşıl tərdir. İndi internetdə yazım görüm onun haqqında nə nə gələcək. Adı nə idi, müəllimlər? Qabaq ona də nə deydi məmlər? Səs asıb deyə bilərsiniz. Deməli biz nə dedik? Qabaq dedikdə de, qabaq. Qabaq. Gedəcəm. Baxın, görürsüz qabaq. Baxın, biz buraya həm bolqa, balqaq deyirdi, həm qabaq deyirdi. Bir də var ki, patistroda bura itdi məmlər. Baxın, bunu deyirəm, mə bu şəkli deyirəm. Baxın, xiyar oxşayır. Amma Görürsüz mü müəllimlər, atacam da sizə WhatsApp-dan onu. Xiyara oxşayır, amma o da bir qabaq növüdür. Yəni balqabaq mı deyim, buranı mı deyim, siz biləsiniz ki, rahat olsun sizin üçün. Deməli, bu da aid oldu. Nəyə müəllimlər? Deməli, qabaqdır, xiyardır. E, bir də nə idi, müəllimlər? Buyurun amma səs açıb fikir bildirə bilərsiniz ki, öyrənmə sizin üçün rahat olsun. Seçin adı müəllimlər. Baxın, yəni Yunan qabaq Per ay son bəli, bəli yuran qabağı. Yəni qabaq sözü varsa məsələn bal qabaq, biz bilirik ki bal qabaq bilirik ki məsələn boraniya deyirikdə, məsələn qabaq sözü də bilin ki nədir? Borani gəlsin arımıza. Yuran qabağı bir də nə idi müəllimlər? Patisson, bir də xiyar. Baxın, bu sizə axırıncı şəkil atmışam ha hə, müəllimlər. Burda qabaq görürsüz xiyar formasındadır. Mən sizə Məsələn sarı sol olsun elə bunu görürsüz bir az xiyar formasında. Yəni xiyarın da adını çəkəndə məsələn bu xiyar paxlalara aid ola bilməz ki, düzdür müəllimlər? Ya da ki yarpaqlara aid deyil ki, nə də ki kök yumrusu deyil, kökü yerdə deyil. Deməli xiyar deyəndə yerdə qalır variant olaraq məsələn xiyar özü xarici görünüşə görə nəyə oxşayır? Məsələn bu balqabağın bir var dairəvi formada, bir də var uzun sox formada balqabağımız. Deməli burada oxşar görünüşə görə oxşadığına görə xiyar hansına aid oldu? Qabaq fəsillərlərə. Baxın görürsüz qabaq sözçədə nədir? Adı da qabaq fəsillidir. Baxın, qabaqdır, Yunan qabağıdır. Rahatdır. Qabaq sözünə görə bildiyiq qabaq xəslinə aiddir. Xiyar sözü bizi çaşdırar. Bunu da dedik ki, məsələn, elə qabaq növü var ki, xiyar formasında da uzun sovuda düzdür, müəllimlər. Bunu da dedik. Paxlalar dedik, quşu üzümün fəsləsinə baxaq, müəllimlər. Quşu üzümü bilirsiniz nədir? Əvvəlcə bunu Baxın, məsələ belə deyim də, məsələn, pomidor, badımcan, şirin bibər. Biz bunu üçünü bir arada yemək bişirəndə bunun hansı yeməyi bişirəcəyəm əllər? Baxın, pomidordur, badımcandır, şirin bibərdir. İçinə də ət qoyuruq. Hansı yemək növüdür? Buyurun, siz asətmə mə vaxtımız gəlir. Siz asətsin deyən hazır yeməyimizdir bizim. Pomidor, bi Ha, amma mənim 3 bacı dolmaz. Əla, bəli, əla. Deməli, məmləmlər, siz 2 üsulla bunu yata saxlayacaqsınız. Quş üzümü fəsilləsi desə, nə olacaq, məmləmlər? Deyəcəksiniz ki, 3 bacı dolmasa. Pomidor, badımcan, şirin bibər. 2-ci üsulumuz da budur ki, məmləmlər, baxın, quş üzümü. Məsələn, badımcanın içində bilirsiniz ki, balaca-balaca tumlular var, düzdür, məmlər? Üzümün də içində məsələn, üzümün özündən çox tumu bizim dişimizə dəyir, bizi narahat edir. Üzüm yeyirsən, ən çox bizim ağlımıza nə olur müəllimlər? Bizdə nə hansı fikir forması aşır? Məsələn, tumu, tumunu çıxardırıq içindən. Nə qədər tum çıxır balaca bir üzümdə? Am içindən bəlkə 5 dənə tum çıxır. Həm də o tum o qədər bəlkə oşu bizim dişimizə belə dəyir. Deməli, quş üzümü, üzüm sözünü götürün. Nə demə müəllimlər badımcanla üzümü necə əlaqələndirdik? Badımcanın içində çoxlu tumlar var. Pomidorun daxilində balaca-balaca toxulumlar var. Bibərin içində də toxul-toxulu balaca-balaca toxumlar var, müəllimlər. Bir var, bir bir dənə toxumu olsun, məsələn. Bir çiyədəkli, bir də var çox çiyədəklə. Yenə deyirəm, baxın, üzümlə, badımcan, şirin bibə, e, pomidor, bibər, bunlar oxşardı. Niyə? Üçünün də içində toxulu, xırda-xırda toxumlar var, müəllimlər. Deməli nə dədir? Üzümdür. Üzüm quş üzümü desə, nə olacaq, müəllimlər? Pomidor, Iı, pomidordu, badımcandır, bibərdir. Bunların üçünün də içində toxumlar çoxdur. Dördünün də hətta. Bəli, birim almə yazılıb ki, mələmə üç vacib olması ki, miyadda saxlamaqda hə rahatdır. Bəli. Quş üzümü fəslinə aittir. Bu, məsələn, bunları hesab bir-birindən ayırmayın. Pomidor, badımcan, şirin bibər. Bişirdən zaman üçünü istifadə edirik. Bəli, üç vacib olması. Sonra görək burda nə var? Yarpaqlar chahını saxlayaq vəzər bəli vəzəri məsələn çişniş də vəzəri düşüyütdü. Bunlar həmişə bir yerdə gəlirdi. Məsələn, vəzərini bilirsiniz ki, yarpaq hissəsini istifadə edir. Bəli, yarpaqlara aittir. Amma digərsmən mə bəs chah nəyə aittir? Chah nədir? Burda bir çəvər var, bir də var chahı. Baxam ammalar çəvər soğan ağullardadır, chahı isə nəyədədir? Yarpaqlılardadır. Belə yadda saxlaya bilərsən. Ammalar baxın, yarpaqları ikinci hərfi A-dır. Çahının ikinci hərfi A-dır. Amma soğanlaqlarda əvvəldə ikinci hərfdə A yoxdur. Kəvərdə də ikinci hərfdə A yoxdur. Bir də var müəllimlər, kərəviz. Görürsünüzmü? Nədir? Çahı, kərəviz, kəvər. Sizin də bir fikriniz varsa buyurun deyin müəllimlər. Çünki biraz çətin hissədir bu hissə, qarışdırılan hissədir. Ən çox bu sözlərdir bizim səfli yaradan səslər bağımıza. Bəlkə bunda şəkilləri araşdıraq baxaq internetə bu da yadımıza belə qalsın. Araşdırarıq. Kəhvə vəzli. Lap yaxşı araşdırarıq müəllimlər. Deməli baxın müəllim. Kəvər tənirə həmə bunu. Bəli, bir var çəvəl, bir var çahı, bir də var meyvə çöküllər. Meyvə çöküllərdə olan çərəviz. Deməli nə oldu? Çərəviz, çahı, çəvəl. Oxşar adlardır, bir-birinə qarışıq hissələrdir. Baxaq görək internetdə yazaq görəyik nədir. Amma məncə bu soxta köməyə bəlkə də çatmaz, bəlkə də çatır. Yazaq. Siz də yazın, mən də indi yazıb göndərəcəm qrupa. Qarşı mənə çıxsa. Deməli çahı çahı Chaha dedim yarpaq gəldi. Görək nədir. Bəli, çaha bilirsiniz nədir? Kələm yarpağına oxşarı bir şey gəldi. Atım sizə məlmə, yoxsa sizə gəldi. Çevər sağım sağ, şair. Kərəvizdə, peçuşxaya, cəfəriyə. Şəhər atıram mən. Chaha o salatın altına qoyulur. Sandviç hazırlayırıq o, ona demək istirsən məlmə bəs sə bunlar da falan çayın altında falan görürlərini də görürlər. Hə, o kələmi yarpaqlıdır. Bəli, bəli. Deməli biz bildik də bu çay nədir? Yarpaqlı. Əslində belə düzdür, pərvanəməmə şəklinlə görmək daha da yaxşıdır. Məsələn biz burada bu şəkli görəndən sonra yadımızdan çıxılmaz. Məsələn biz xiyarı çiçnəşə şüyüdü birdən fənə öyrənməmişik ki, məsələn görmüşük, əkmişik, bəzərmişik. Məsələn 함çı böyülərimizdən soruşmuşuq, bu nədir? Deyiblər, bu kişinişdir. Biz də avtomatik yadımıza qalıb, ki, "Bəli, bu kişiniş, belə kişinişdir, bəli." Məsələn, indi biz burada bunu görürük, baxırıq. Məsələn, deyib, "A, bu nədir?" Məsələn, çahıdır. Deməli, gördük ki, yarpaq formasında. Çahı nəyə aid oldu? Yarpaqlara. İndi isə biz çərəvizə baxaq. Görə, çərəvizə yazıbsınız, bəli, kimsə yazıb çərəvəz. Baxın, çərəviz yazıbsınız, bu da yarpaqlara aidd də. Məsələn, çərəviz harda qeyd olunur? Meyvə çoxüllərdə etdə səhv etməyəmsə, düzdür məəllim. İndi onlar sizə zəhəcəmə rahat olmayan çox rahat yadızdə qalacaq. Deməli, əslində bilmirəm necə rahatlıya, yox amma çalışacağam ki, yadızdə qalsın. Burda məsələn kərəvizin şəklini atıbsınız. Ekranı qaydədirəm, sonra baxarsınız. Kərəviz məsələn burada kiçini şoxşur. Yəni biraz bu da yarpaqlıdır. Məsələn, yenə də bunu gördük, beynimizə yenə də fikir formalaşdı. Bir də nə idi, məəllimlər? Kərəvin elə bilir çox şair imiş, amma vəzəri bəs nətəri idi? Mən ona bax şəkil üzrə yaddımda saxlaya bilərəm. Cəhana bildik, Kələmin elə bir qardaşıdir. Və vəzəri. Vəzəri heç, vəzəri, vəzəri. vəzəri məni billikdə məsələn o çiş yarpaqları aidd, məsələn biz nə deyirik? Çişniş, şüyüt, vəzəri. Bunları bir-birindən ayırmırıq ki, vəzəri yadda qalacaq. Və vəzəri, elə bil müəllimə özü şey, Cəfəri deyəndə vəzəri. İspanax, şomu, vəzəridir. Vəzəridir. İspanaq, İspanaq şomu. Çat cevəzəli diliklidir də, kənarları dilik-dilik. Yəni uzunso elə yeməy işlədirik də sola qoya. Bəli. Yaxşı məmnə. Keçək də də yenə də biz e, cədvəlimizə görək. İndi biz bir az hərf uyğunluğuna baxmaq məcburiymiz də qalırıq də. Görürsünüz, şəkillər bizi bəzən yanılta bilər. Vəzəriyə petruşka da deyilir. Bəli. Deməl baxmırma. Bir var kərərliz, bir də var meyvə köklər. Belə deyə də mənbə baxın. Pətruşka deyil. cəfəri deyilir. Vəzəliyə pətruşka deyil. Pe Və Petruska deyil. Yaxşı, Onu biraz o hissəni biraz unudaq, çünki biraz hələ də ayrı-ayrıdır, üşə qarışacaq. Baxın, baxın bəcə bu təklifimə baxın. Keçən müəllimlərə belə öyrətmişdim. Baxın, Yarpaqlarla bir dəyə məmələr baxın. Yarpaqlarda məsələn birində çahıdır, birində çavərdir, birində yarpaqlarda birində soğanlıqlardır. Məsələn demişdim ki, məmələr çahlın şəhrin gördünüz yadda qaldı o heç. İkinci sualımız baxın, yarpağın ikinci hərfi A-dır, çahlın da ikinci hərfi A-dır. Bir də məmələr baxın, bir var çavər, bir də var çərəviz. Baxın, müəllimlərə belə öyrətmişdim, amma həqiqətən də kömək elərinə çatırdı. Onlar bu üsuldən istifadə edirdilər testdə meyvə köküllərdir, biri də soğanlıqlar. Bunu birlədikdə məsələ amma qarışdırırlar hansı hansındadır. Adın biri kərəvizdir, biri çəvərdir. Baxın, çəvərin adı qısadır da, düzdür mə'əllimlər. Kərəvizin adı isə uzundur, yəni hərflərinin sayı. Meyvə köküllərinin hərflərinin sayı çoxdur mə'əlləm. Soğanlıqların hərflərinin sayı azdır mə'əllimlər. Səhv etməbiz çəvərin şəklinin adı bəli, yarpaqlı Buyur müəllimə, səsi açıb deyə bilərsiniz. Maraqlı bir üsulunuz varsa buyurub deyə bilərsiniz. Bəli, düzdür. Yarpaqlı. Axırıncı hərfi müəlləmin biri yazıbşı, yarpaqlı axırıncı hərfi ıdır. Baxın, düzdür. Yarpaqlıda əvvəlində a var, ikinci hərfi adır, ikisində də axırıncı hərfi nədir? ıdır. Çahıda da ikinci hərfi a, axırıncı hərfi ıdır. Yəni biz bunu bildik ki, çahıda yarpaqlara aiddir. Çevər hansına aiddir? Soğan ağlarına. İndi biz ıı, qarışdırırıq ta məsələn, çəvə ilə meyvə kökünü qarışdırırıq. Dinlə, müəllimlər, sizdən izahat tələb edəcəm ki, məsələn, mən burada nə dedim, nə başa düşdünüz? Baxın, meyvə köklülər görüm neçə hərfdən ibarətdir? Meyvə, köklülər. Baxın, bunun adın hərflərin sayı çoxdur. Bir də var soğan ağları. Soğan ağlar sözündəki hərfin sayı meyvə köklülərdən azdır, müəllimlər. Bir var çəvər, bir də var çərəviz. Çəvərin hərflərin sayı çoxdur, yoxsa çərəvizin, təbii ki, çərəvizin. Baxın, eyni oldu da, baxın, meyvə köklülərlə nə oldu çərəviz, soğan ağlarla oldu çəvər. 4 söz var. Məsələn biz qarışdırırıq. Deyirik ki, biri çevərdir, biri çərəviz. Biri e, meyvə çəkülüdə idi, biri soğan ağlıda. Baxın, bu qabaqda ola bilməz ki, paxlalıda ola bilməz ki, quş üzümüdə ola bilməz ki. Sonra kök yumrusunda ola bilməz ki, biz burada qarışdırırıq nəyi də, testdə nəyi vuracaqsınız. Məsələn, çəravizə görəndə məsələn çaşıb soğan ağlı vurarsınız ya da ki, çəvəri görəndə meyvə çökürü vurarsınız. Mən də sizə nə demək istirəm, məlumat. İndi sonda soruşacağam. Bunu demək istirəm ki, çəravizin adı da uzundur, adındakı hərflərin sayı da çoxdur. Meyvə çökülünün də adındakı hərflərin sayı çoxdur. Çevərin də ə, hərflərinin sayı azdır. Soğan ağlılar sözdə, meyvə köklər sözündən sayı hərflərin azdır. Yəni hərfləri ə, çox olan bir gəlir, hərflərinin sayı az olanda bir gəlir. Kiməsə nəsa fikri varsa buyurub bildirə bilər. Amma mənim bu sırf bu fikrimə qarşı Məsələn, bilməyə istərim də burada mən kiməsə nəsə öyrətdimmi yoxsa sizə gəldim be mə gəldim boş qulaq asırsınız yoxsa nəsə yadda qaldım? Belə bir fikir formalaşsa buyurub səsi açsın deyim müəllimə. Görüm sizə mən nə demək istəyirəm? Dəyiyim, sizə çömərinizə sata bilərmi test işləyəndə. Buyurun. Bir məlmə yazıb Ayşə məlməsi əla, amma yenə yəni də izah eləmə. İndi mən məsələn səndən soruşsam ki, kərəviz soğan ağlılara aiddir yoxsa meyvə köklülərə? meyvə köklərinə aiddəməlç çünki meyvə köklərlərin hərfi çoxdur. Kərəvizin də hərfi çoxdur. Amma soğanaqulların hərfi azdır. Kəvərin də hərfi azdır. Yaxşı, bəs çahının ıı, yarpaqlı olduğunu necə yadda saxladıq hərflərlə, əməllər? Yarpaqlı səsi ö hərfi ilə bitir. Kahı və zəri sonu da i i hərfləri ilə bitir. Həm də ikinci hərfi a-dır kahını. Bəli, yarpaq sözündə də ikinci hərfi A-dır, çahıda da ikinci hərfi A-dır. İnanın ki, müəllimlər, bu üsul bəlkə bəziləriniz dinləyirsiniz, məsələn, olur də məsələn mən də bəzən sevmədiyim bir şeyə qulağ asanda elə-belə boş baxıram, amma inanın ki, testdə bu üsul köməyinizə çatacaq. İndi bu mövzunun sonunda bu mövzunun testini çatdıracağam istəyə, işləyək müəllimlər. E, Telegramda işləməmsənsə, oradan işləyərik. İşləyibsizsə işarə eləyibsizsə, nəyə yurdən işləyərik müəllimlər. Vaxt bitsə, müəllimlər, yenidən qoşlarsınız. Yaxşı, müəllimə, baxaq görək bizə başqa burada nədir. Deməli, biz paxılları dedik. Qabaq, qabaq fəsilləri dedik. Kələm fəsillər çox rahatdır, dedik. Sonunda kələm söz olacaq. Çökümrüsü dedik. Meyvə çöküllərinə baxacaq müəllimlər, o da biraz çaşdırıcıdır, ona da baxacaq. Yarpaqları dedik. Soğan ağqlarda da baxın, müəllimə. Soğan ağqlarda da soğan söz olacaq. Şalmaq şalğama oxşar, soğan. Deməli soğan sözü bizə lazımdır. Bir də sarımsaq. Baxın, mənim soğanla sarımsaq eynidir. Məsələn, sarımsaq kökü yerdə olur, məsələn, başı ı, uzanır yerdə. Məsələn, biz onun yarpağında istifadə edə bilərik, kökünü də. Əsas kökünü istifadə edirik. Soğanla məsələn soğan da kəndə məsələn kökünü nə istifadə edirik? Kökü yerdə olur. Am onun məsələn yarpaq hissəsindən də göy olur da, yarpaq hissəsindən istifadə edirik. Soğanla sarımsaq bir-birinə çox oxşardı əkilmə qaydası. İkisini də torpağa əkilir, ikisini də əkəndən sonra başdır, yarpaqlaşır. Yarpağı, yarpaq demə, nəsə düz bir yarpaq çıxır də. Yəni bunu bilirsiniz ədəsiniz. Deməli bir həyətə saxlayırıq. Soğandır, sarımsaqdır, bunlar eynidir. Ona görə bunlar soğanaqlar qrupuna aid olundur. Çəvəri də bildi. Sonra məməl burada var meyvə köklülər. Bəli, buyur deyəsə səsi aç, buyur fikrini də. Əsas odur biz bu gün burada nəsə öyrənəyik bu zədvəldən. Çox qarışıq bir hissədə. Xarxallarda yer fındığı ilə yer badamı kök yumrusunda var. Bəli. Deyirəm ki, onlar bilirsiniz, də yadda saxlamaq olar. Paxtalları, onsta, loxud, nobya, paxta. Bular aid olduğunu bilirik də. Bəli. Yer fındığı sözündə hərfi var, noxudda da n hərfi var. Onu ondan əlaqələndirib, kök yumrusunda m var, yerbadamı sözündə də m hərfi var. Ola bilər, yaxşı, düzdür. Ola bilər, məntiqlidir. Amma çox istəmirəm belə hərflərlə sizi yorum. Çünki hərflərdən çox tanışam, amma yaxşıdır. Məsələn, yadımda qaldı, test işləyəndə məsələn deyirəm ki, Ayşə əmmə mənə demişdi, Məsələn, demişdi ki, badamda m hərfi var, çök yumru. Yumru sözmədə m hərfi var. Sonra nə demişdi? Demiş ki, oxutda əzvər bilirəm ki, paxlalara aidd din oxut. Məsələn, fındıqda da n hərfi var. Yaxşı bir üsuldur, əla bir üsuldur, bəli. Yəni bunu dəyərləndirə bilərik testdə. Baxın, növbələr, burada mahiyyət nədir? Görüncürbəcür üsullardan istifadə etdi. Həm hərflərdən danışdı, həm şəkilləri göstərdi. Yəni Burda məsələnin əsası nədir? Bizim istədiyimiz öyrənmə, əzbərləmə yox. Bu çox müəllimin qarışdırdığı, çətinlik çəkdiği bir cədvəldir. Burda ən çox hansı hissələrdə bizi çaşdıran? Çaxı, kəvər, çərəviz, yerbadamı, yerfındığı. İndi baxaq görək meyvə köküllərdə hansılardır. Meyvə kökülləri də kök yumrusu ilə qarışdırırlar. Amma gəlin baxaq. Vaxt bitsə yenidən qoşulursuz, müəllimlər. Baxaq. Yazıb ki, şalğan soğundur, yer köküdür. Baxın mə, bunlar hamısı eyni şeydir də. Bunların ə, baxın meyvə köküsü. Bunlar meyvə kim idi? Məsələn, amma meyvəsi harda olur? Kökdə olur. Baxın, şalğamdır, çuğundurdur, yer köküdür. Bunların hamısı ə, kök hissəsi harda olur, müəllimlər? Torpaqda olur. Digərisi məmənə nə oldu? Kök yumrusunda kartofda torpaqda oldu. Belə deyədi de, müəllimə. Baxın, kartof yumru formasında olur də. Adında da yazılıb ki, kök yumrusu. Onla əlaqələndirək ki, məsələn, adında kök yumrusu deyir. Ona görə kartof da yumru yumrudur, torpaqda olur. Məsələn, batat da elə eyni şeydir, şirin kartofdur. Bir də yerbadamın da məcburiyata səhildik ki, bu qrupa aiddim. Şalğam, çuğundur, yerçöçəyi turpdur, qırmı qırmızı turpdur, qırmızı turpdur. Bunları bir-birindən ayırmayın, müəllimlər. Çərəviz də dəmeyvə çəkillərdə də onu dəzbərlədi. Bir yolla qaldı burada soğanaqlı cəfərin də qarışdırırlar. Baxın məmur, soğanaqlılar qrupuna edilə bilirlər ki, məsələn, soğanaqlı cəfəri deyirlər ki, soğanaqlılar qrupuna aidddir. Yadınızdadır məsə, təzə-təzə başlanır. Elə demişdim ki, məsələn, texnologiya fənində elə şeylər olacaq ki, eyni adlar yanaşı gəlməyəcək. Baxın, məsələn, soğanaqlı ilə soğanaqlı sözün nə deyir, məmurlar? Yanaşı gələ bilməsində Məsələn, soğan adlı da, soğan adlı cəfəri ola bilməsi. İkisi də yanaşı gəlmədi. Bunu belə öyrənə bilərsiz. Başqa cürdə baxın, <coughs> məsələn, cəfəri sözünü görüb deyirsiniz ki, müəllimə cəfəri yarpaq formasında olaraq. Yarpaqlara aiddim. İndi bunun internetdən yenə də şəkilinə baxaq. Yenə də yazımızda qalsın. Yəni belə ötəri üstündən keçməyək. Deməli, siz bunu baxın, müəllimlər. Özünüz üçün belə də edə bilərsiniz. Bu cədvəli özünüzün içində cədvəl çəkə bilərsiniz. Məsələn, siz orada çaxdığınızı, məsələn, yazın kərəviz, soğanlı cəfəri, yazın meyvə köklər. Məsələn, bildiklərinizi yazmayın da, yer kökünü bilirsiniz, turpu bilirsiniz, çuğunduru bilirsiniz. Məsələn, çələmlə ait etsən yazmayın. Onları bilirsiniz, adından bilirsiniz. Məsələn, kök yumrusuna yazın ki, yerbadamı, kifayət, kartofu biləcəksiniz. Rahat da paxlaları heç yazmasazlar, amma yerfındığını yaza bilərsiniz. Sonra məlümlər qabaq xəstələr çox rahatdı yadda qalandı. Yarpaqlar yazın qarşısına yazın çaxı. Əgər hərflə yadda qaldısa çətin ehtiyac yoxdur. Məncə artıq bundan sonrakı müəllimlərə də o hərflərlə, A-nə, İ hərfinlə izah edərəm yəqin ki. Soğan ağqıllar da çox rahatdır. Sarımsaq da soğandır, bir bir-birinə oxşayır. Çəvəri bir dənə yazaram ki, məsələn, soğan ağlarda çəvər. Nə ilə deməli, nə cədvəli qısaldıb da elə öyrənə bilərsiniz müəllimlər. Yəni bildiklərinizi yox, bilmədiklərinizi cədvəldə yazıb öyrənə bilərsiniz müəllimlər. Ola bilər ki, məsələn mən o dəftərə yazıb şəkilini çəkib sizə ataram vaxt etsəm. Ola bilər ki, sizlərdən biri onu etsə, atsa çox sevinərəm. Yəni qrupa atsanız olur da vaxt olur. Məsələn kimin vaxtı varsa, səl ilə yenə gəşə onu xətt gəşlən çəkib, bilmədiklərimizi, bildiklərimiz yox, yazsa, qrupa atsa yaxşı olar, müəllimlər. Bir də onu deyim ki, məmurlar bu hissədə mən çox test atacağam Telegrama və imin bu cədvəldə mən quiz hazırlayacağım, məmurlar. Yazasam ki, tələbəzər qrupunu o cazibənin qarışdırılan hissələrin quizi. Yaxşımı? Onu hökmən mənə WhatsAppda şəxsdə yazın. Mən onu ıı, yadıma düşsün. Çünki bundan quiz hazırlayım ki, siz bunu qarışdırmayasınız. Yəni bunu nə qədər də burada öyrənsək, siz bunu yenə də qarışdıracaqsınız. Amma o quizi tez-tez işləyəndə təsadüfən biz hər dəfə o quizi işləsəy, yəni biz hər gün quiz işləyirik də, hər gün quizimizdə məsələn əlavə olaraq ikinci quizimizdə onu atsam, deməli siz yu, artıq onu Gə özünüz necədirsə Məmmər, dəj bunu tapırıq da testlərdə. Bu quyu atmayım bizə, başqasına atın. Yaxşı Məmmər. Məncə artıq bu hissə bizə aydın oldu tamam mətni bahasıdır bizə ilk cümlələrdən son cümləsinə qədər nədir hamsinə bax hamsa testə düşən hissələrdən özdə bu mövzu uzun geniş mövzudur xırdaqlar var qida ilə bağlıdır yəni miqə düşmək ehtimalı dəhşət var yaxşı məmurlar bu mövzunu sevin uzun çaşdırıcı gəlizdolsa seviləcək bir mövzudur indi açar sözlərlə həşman bunları öyrənəcəyik məmurlar baxın 1.3 dərəcə bu yadda qalan dəsində tərəvəzlərdə məsələn bizim dərəcəmiz Iı, mənfi olmasın. Yaxşı mə'əllimlər, biz ıı, almalar mövzusunu keçəndə demişdik ki, birinci hissəsi həmişə mənfi ilə gəlir, ikinci hissəsi həmişə müsbət ilə gəlir. Amma burada tərəvəzlərdə iki hissəsinin ikisində də müsbət rəqəmin görəcəksiniz. Testdə rəqəmlərə aldanmayın, mənfiyə, müsbətə də diqqət yetirin. Məsələn yazacaq -1 +3 dərəcə, yazacaq mənfi +1 mənfi -3 dərəcə. Bu 1 3 azbər bilirsiniz, düzdür, amma mənfi ilə siz özünüzü çaşdıra bilərsiniz. Sizdən soruşsa, jana səhər soruşacam. Tərəvəzlərdə dərəcəmiz deyəcəsiz məmən, hamsında müsbətdir. Mənfi deyə bir şey ola bilməz. İlkin hissələrdən baxaq görə bizə nə yazılıb? E, deməli bu heç tərəvəzlərsiz deyə e, düşünmək olmaz. Bizə lazım deyə hissələri bilirik. Deyir ki, böyük miqdarda vitaminlər var, mineral maddələr var. Bəli, baxın, burada qeyd eləy, məsələn, biz e, nədə dedi? Məsələn, süddə nə var dedi? Kalsium. Burada da mineral maddələr qeyd olunub. Deməli vitaminlər və mineral maddələr. Necə ki biz dedik ki, unun tərkibində o mövzuda vitamin həmin o mövzu keçdik. Zilalar, karbohidratlar, vitaminlər. Orda vitaminlərdən başqa hamsı var dedik. Amma burada isə üş vitaminlər var, bir də mineral maddələr. Vitaminlərin rahatı, məsələn, biz bilirik ki, soğanda C vitamini var. Məsələn, tərəvəzdə məsələn, yerkücüdə o dedik ki, A vitamini var. Yerkücü salatına xama qatırıq, düzdürmü ammalar? Yəni vitaminlər var. Mineral maddələri də öyrənərsən məlumat axı həmişə biz öyrənirdiki soğan, sarımsaq ə, xəstəlik ə, yəni soyuq soyuqdəyimiz zaman qəbul edilir də, düzdürmü Elmar, C vitamini üçün. Amma burada əlavə olaraq turpundadır qeyd olunub. Bəzən mən özüm şəxsən hazırlaşəndə bunu testdə səhv etmişdim. Məsələn, yazılmışdı ki, bunlardan biri xəstəlik törədən bakteriyalar üçün ə, virusların inkişafını ləngidir. Hansılar bir aid deyil yazmışdı. Məsələn, yazmışdı soğan, sarımsaq, turp Qısaca mən orada götürmüşdüm turp. Məsələn, bu kitabda bunu oxumamışam. 90-da ya da boş sağan sarımsaq qoymuşdum, keçmişdi. Mənim fikriməsə bu cədvəldə olmuşdur. Bir də bu rəqəmlərdə. Düzdür? Amma əsas hissələri öyrənmişdim. Amma indi baxıram ki, səhv etmişdim. Sonra baxdım, gördüm nə var? Kitabda yazır ki, turp. Yazır ki, soğan, sarımsaq, turp kimi tərəvəzlərin tərkibində xəstəlik törədən bakteriyaların, göbələk və virusların inkişafını ləngidən maddələr var. Deməli, burada Soğan, sarımsağı bilirik. Yani xəstələnmək desə, virus desə, məsələn, soğanı qurtarmasına qarşı, məsələn, deyirlər ki, soğan deyil də üzrəsin sarımsaq. Düzdürmü mə'əllim? Deməli, göbələkdən, virustan sarımsaqdır. Soğan nədir? Məsələn, girib olan zaman soğan deyirlər ki, nə bilim, soğan ye. Burda turp da var. Belə fiçirləsək demə mə'əllim. Baxın, soğandır, sarımsaqdır. Bunlar ikisi də acıdır da yeyəndə acıdır. Xeyr də olsa biz onu boş yeyən zaman acı olur. Turpu da həmçinin. Turpu da yeyəndə ağzımız acı olur, mə'əllim. Yəni biz onu niyə bilmirik? Ekran. Deməli biz nə də məmlər soğan da buraydı. Məsələn, niyə? Çünki soğandır, sarımsaqdır, turpdur. Bunlar içində qəbul edəndə zaman biraz ağzımızda turşluq, acılıq halı baş verir. Turpu nəzərdən qaçırmayın məmlər. Deməli bu testə düşdükcə səssə bağlın zəhmət olmasa. Testə sizə düşsək. Göbələk, virüs, göbələk üçün virusların inkişafına ləndidən maddələr nə deyəcək məmlər? Turp soğan, sarımsaq. Əslində turp məsələn, yəni zaman deyir bu acız da bunu nə yeyir ki, mədəyimizə köp yaradır. Məsələn sonra deyirik ki, xeyirdir də, ye turp xeyirlidir. Deməli, soğanla sarımsaqla turpdur. Bunları bir-birindən ayırmayın məmməl. Tərəvəzlərin deyək ki, ə, qaydalar var. Tərkibində olan vitaminləri məsələn qorumaq üçün qaydalar var, bəli. Hansı qaydalar da bunlar. Ə, Müsbət 1, müsbət 3 dərəcəyə qədər temperaturdadır. Qaranlıq yerdə saxlamaq lazımdır. Bu qaranlıq, işıqlı, quru məsələsinə diqqət edin. Çünki biz bunu çox yerdə görəcəyik. Məsələn, onu harda saxlamaq lazımdır, ona diqqət yetirəcəyik. Konser bankaları harda saxlayırıq? Məsələn, orada quru, bəlkə yazılmır, bəlkə burada quru qaranlıq yazır. Məsələn, orada quru yazıb tutdum ki. Məsələn, unu quru yerdə saxlamaq. Məsələn, belə rahat görsəniz də bəzi müəllimlər məsələn skinhidrator ki, mənə deyirlər mənimə burada mən qaranlıq yazdım, cəhətdə quru çıxıb. Hər birinə çərtəcəyəm, müzakirə edəcəyəm müəllimlər. Deməli, tərəvəzləri qaranlıq yerdə saxlamaq lazımdır. Burada quru sözünü görmədik, amma qaranlıq sözünü gördük. İstehmal zamanı C vitaminini saxlamaq üçün oksidləşən qabdan istifadə edilməməlidir. Bu biraz müəllimlərin qarışdırdığı hissələrdir. Oksidləşən qabdan deyir ki, istifadə etməyin. Məsələn, istehmal nədir bişirdiyimiz vaxt. Bişirən vaxt deyir ki, oksidləşməsin də, yəni oksid oksidləşmə deyəndəığımız ancaq oksigen, oksid sözündə oksigen sözünə əlaqə var. Oksigen nədir, müəllimlər, hava. Yəni deyir ki, hava ilə əlaqədə olmasın. Baxın, yazılıb ki, üst qatı olmayan metaldan istifadə edilməməlidir. Sözünə də diqqət yetirin, müəllimlər, edilməlidir yazırlar testlərdə. Deməli, burada nə demək istir? Deyir ki, C vitamininin saxlanması üçün oksidləşən qabdan, yəni oksidləşən sözü nə deməkdir, müəllimlər? Oksigen əlavəyəndir. Yəni oksigena qarışmasın da, ya yəni, da oksigen daxil olmasın. Bu qabdan istifadə edilməməlidir. Soruda bu mötərizədə açıqlamasını yazmışlar, yəni üst qatı olmayan metaldan, yəni üst qabı olmayan olmayan qabdan istifadə edilməlidir. Bəli, biz yemək bişirən zaman qapağını örtürük. Tam örtməsə də, yəni ə, qapağını örtürük. Yəni deyir, üst qabı olmayan qabdan etmək istifadə etmək olmaz. Həm də burada oksidləşən qabdan istifadə etmək olmaz. Yəni bizə testdə deyə bilər, məsələn, oksidləşməyən qabdan istifadə etməliyik. Bu fikir doğrudur, müəllimə. Sadəcə burada cümlə biraz tərrsə məyallıq yazıldığına görə, müəllim də biz çətinlik çəkirik. Məsələn, testdə desək ki, oksidləşən qabdan istifadə etmək olmaz, bəli, düz deyirsə də olmaz, edilməməlidir. Amma deyir ki, oksidləşməyən qabdan istifadə edilməlidir. Siz burdakı edilməlidir sözünə görə bəzi müəllimlər bilirəm ki, səhv edəcək, deyəcək müəllimə, burada edilməməlidir, testə edilməlidir yazır. Baxın, diqqət yetirin. Oksidləşən qabdan deyir ki, istifadə edilməməlidir. Bunlara da diqqət. Buyurun. Məncə orada o qafaq məsələsidir. Orada oksidləşmə var idi, məsələn ermal çəkirdik, qalalıyırdıq. Beləki yəni, oksid və qəsilə örtürdük. Yəni məncə burada o şirəli qablar nəzərdə tutulur, yoxsa mən məsafə xoş etmişəm. Baxaq, görək nədir. Deməli bizim dərəcəmiz nə oldu? 1 və 3. Hamsında müsbət rəqəmin götürəcəyik. Rəqəminiz 1-nı 3-ü götürürük hökmən ə səvi tamam saxlamaq üçün oksidləşən qabdan istifadə edilməməlidir. Oksidaşan qab necə qabdır? Üst qatı olmayan, testdə yazar üst qatı olan. Məsələn, bunu yəni də deyirəm, məsələn, qapaq kimi yataq sağlayan ki, məsələn, qapağı olmalıdır də biz yemək bişirəndə. Məsələn, üst qatı olan qab. Əslində bilisiz, burada məsəl metalın özündə deyiləm, məsəl metalın özündə üstündə nəsə bir qat var. Onu onunla da yataq saxlaya bilərsiz. Yazılıb ki, müəllimlər, dəyər tərəvəzlər düz duz qatılmış qaynadan su bu suda bişirmək lazımdır. Bunu biz edirik. Məsələn, tərəvəzi duz, duz. biz yeməyə, yəni ət olsun, yeməyin əti atırıq, haratırıq, duzlu duz, suda qaynar. Yəni ya da qaynarə tökəndən sonra duz əlavə edirik. Hökmən, yəni duzu suyumuzda duz olmalıdır. Rahatdı yadda qalan bir hissədir. Saçdacı hissə gəlir. Baxın, mətnə yazılıb ki, şorbalar üçün nəzərdə tutulmuş soğan, soğanı bilirsiniz. Yer çöküb də ağ soğanlıqlar olan cəfəri. Əvvəlcədən qızartmaq lazımdır. Məsələn, baxın, biz yemək bişirən zaman soğanını endiririk, yağda soğandaq edirik, də qızardırıq, sonra suyun içini əlavə edirik. Bu rahatdı. Məsələn, desək ki, sizə testə düşəcək. Hansı tərəvəzlərdir ki, biz onu əvvəlcə ə, qızartmalıyıq, sonra onu qaynayan suya əlavə etməli. Məsələn belə bir sual düşdü ya da bundan situasiya çıxartdılar. Məsələn kimsə yemək bişirdi, yerkökünü məsələn ə, qaynayan suya doğradı, əlavə etdi, qabır, soydu, əlavə etdi. Məsələn, qabığını soy da əlavə etməsin, variantı sizi çaşdıracaq. Qabığını soymamalı idi. 5 dəqiqə məsələn ayrıca qaynatmalı idi. Bir də variantın biri olacaq, əvvəlcədən qızartmalı idi. Görürsüz situasiya tipli sual yarandı müəllimlər. Deməli burda nə yazılıb? Deyir ki, bəzi tərəvəzləri var ki, onları əvvəlcə qızartıb sonra əlavə edirik. Məsələn, ola bilər qısa konkret də düşər ki, məsələn, biri Əvvəlcən qızartmağı olduğumuz tərəvəzlərə aiddir. Məsələn, yerkökünü biz ömründə burada görməsək də, ömründə məsələn biz bunu həyatda etmirik. Məsələn, yeməyə əlavə edəndə zaman biz yerkökünü qızartmırıq. Amma burada kitabda gəlir deyəndə ki, yerkökünü əvvəlcən qızardıb, necə ki soğanı öldürmürük, soğanlaq etmirik. Burada da yerkökünü də əvvəlcədən qız yağda qızartmaq lazımdı yazılıb. Deməli, burada nədir? Yerkökü. Ağ soğanlaqları olan cəfəri. Cəfəri sözün unudun məlumət. Çərəviz də burada var. Bir də ona da baxın. Deməli cəfəri çərəviz. Belə yadda saxlayın də, məsələn, soğan adlı cəfəri ilə çərəviz biz öyrəndik ki, meyvə köküllərə aidddir. Deməli nə də demələnər. Bunların da ikisini də öyrənə bilər. Biraz çətindir. Bunları məlumlar əzbərləmək lazımdır bu 4 dənənə. Deməli çərəvizdir, yer köküdür. Soğanaqları olan cəfəridir soğanın özüdür. Bunları əvvəlcə biz qızartmalıyıq yeməyə əlavə etməzdən öncə. Soğanı bilirik, rahatdır. Soğanı ordan silin, rahatdır. Yer kökünü öyrənin. Ağ soğan ağlıqları olan cəfəri, bunu boş cəfəri yazmayacaqdı. Ağ soğan ağlıqları olan cəfəri yazacaq. Elə bunun adında da soğan sözü olduğuna görə, bu da rahatlımız. Sən soğanla bağlıdırsa, deməli biz onu qızartmalıyıq. Bu da rahatdı, müəllimlər. Deməli yerdə qaldı çərəvizlən yer kökü. Bu ikisini də öyrənin məəllimlər. Yəni çərəviz də yer köküdür. Qeyd aparıb öyrənə bilərsiniz. Bunları əvəzə qızartıb sonra yeməyə əlavə edirik. Sonra baxaq görə bizə başqa nə deyir müəllimlər. Deyir ki, Üzəri suyu ilə tam örtülməməli, qazanın ağzı qapaqla sıx bağlanmalıdır. Görürsüz, əslində qapağın ağzını sıx bağlayanda müəllimlər yeməyi yəni daşır. İndi kitabda biraz istinad etməliydi. Bizim bildiklərimizi biraz unutmalıyıq məcbur. Kitabda nədirsə ona baxmalıyıq. Bu isə düşməz nə rahat olmayın, amma məntiqsiz bir cümlə idi. Davam edirəm. Bu cədvəli izah etdim. Ekranı qeyd etmişəm. Qoşulmayanlar sonradan baxa bilər. Davam edəyiz. 4-cü səhifədə görə nə var? Əsas hissəsə gəlir dərsin. Baxın mə'əllimər, deyir ki, tərəvəzlərdən müxtəlif xörəklərlə yanaşı həm də balıq əti üçün qarnelər də hazırlamaq olar. <coughs> qarnelər nə deməli mə'əllimər, rahat da yadda qalan istədi, ət və balıq xörəklərinə əlavə olmuş bişmiş tərəvəz. Rahat mə'əllimər, bir dənə onu birinci ət və balıq xörəklərinə əlavə etməyi sözün götürüm. Gerisi variantda özü çıxacaq. Narahat olun mə'əllimər. Baxın mə'əllimər, müəllimlər qarnelə sozu qarışdırırlar. Məsələn, sous, xörəc şirəsi də. Bunun ikisini bir öyrənmə məcburiyyəti yoxdur, çünki ayrı-ayrı yerlərdə öyrəndə qarışdıra bilərsiniz. Deməli, garnir və sozu qarışdırmayın. Sous xörəc şirəsidir. Garnir nədir? Ət və balıq xörəklərinə əlavə olunan bişmiş tərəvəzdir. Sonra baxın, burada bir çaxtırıcı hissə var. Deyir ki, tərəvəzlərin isti emal üsullarına aiddir. Görə çaxtlara aiddir. Nə qədə onunub? Məsələn, sizdən soruşacaq tərəvəzlərin isti emal üsulları hansıdır? İki cüsü var mərmər. Hansıdır? Kombinə edilmə, bir də isti emal. Bir də görə düzmü dedi? Hə, baxın mərmər. Ya burada bir də testdə sizə belə uyğunlaşdırma da düşə bilər. Məsələn, deyir ki, qızartmadır, qaynatmadır, pörtləmədir, kombinə edilmişdir. Baxın, məsələn sizə deyəcək ki, isti emalı hansılara aidddir? Bura baxın, isti emala müxtəlif qaynatma və qızartma. Deməli, isti emala qaynatma və qızartma. Amma kombinə edilməsi şey amalsa pörtləmə və qızartma. Kombinə edilməsi nə demə mə? Biz nə edirik? Məsələn, ərzaqları kombinə edib, məsələn, qışa saxlayırıq da nə edirik? Buzaman biz pörtürük. Bəzi ərzaqlar da var ki, onları qızardırıq. Baxın, məməl. -mə. Amma isti yeməldəsa biz də nə demə mə? Qaynatma və qızartma. Məsələn, baxın, qızardanda da biz tavanı nə edirik? Qızdırırıq da, yəni istiləşdiririk. İsti yeməldə Rahatdı. Bildiyimizdə həm qaynatmadır, həm qızartmadır. Bunlar nədir? İsteymaldır. Məsələn biz yeməyi közür büşürükdə. Belə deyədir. Məsələn, yəməyin isteymalına da yəməyin bişirilməsi. Biz yəməyi hansı necə bişiririk? Bir qızardırıq, bir də ki sulu, yəni maye halında qaynadırıq. Deməli, isteymala bu ikisi aiddir. Pörtləmələyə aiddir, müəllimlər. Pörtləmə kombinə edilmiş aiddir. Çünki niyə? Biz pomidoru pörtlədirikdə, məsələn, badımcanı pörtlədəb qışa saxlayırıq. Məqsədimiz nədir? Bunu kombin etmək. Kombin edib saxlamaq. Nə deyim, müəllimlər? Baxın, istə emalda məsələn atma açar söz, mən özüm atma açar sözündən öyrətmişəm, öyrənmişəm. Baxın, müəllimlər, qızartma qaynatma, ikisində də atma sözü var. Amma məsələn, pörtləmədə atma sözü yoxdur. Məsələn, istehmalda açar sözün atma olaraq da öyrənə bilərsiniz. Belə də belə deyə bilərsiniz ki, mərmə istehmalda, məsələn, bir var yeməyi qaynadıb bişiririk, bir də var qızardıb bişiririk, iki sula bişiririk. İsteymalda məsələn, yeməyin bişirilməsi. Kombinə edilmiş yeməklə deməli mərmə, məsələn, biz kombin edib saxlayırıq. Necə? Pörtlədirik, məsələn, bankalara yığırıq. Bir də Məsələn, pomidoru məsələn, pörtlədə bilmirsinizsə, məsələn, qızardırıq. Məsələn, badımcanınızsa onu qızardırıq, saxlayırıq. Bir də onu bilin ki, müəllimlər, qızartma hər ikisinin ikisində də var, müəllimlər. Baxın, qaynatmanın məsələn, digər növüdə pörtləmədir. Məsələn, bir var qaynadasan, bir var boş pörtənə qədər qaynadasan. Yəni sizə biraz çaşdırıcı hissə də testlərə düşür, müəllimlər, bunu səhifə yazılır. Yəni də deyirəm quizlər bundan hazırlayacağam. 6-cı sinifin ıı, bu çarxdılar ilə gözlərinizi hazırlayacağam. Narahat olmayın müəllimlər. Dəfələrlə sizə göndərəcəm o quizləri. Deməli müəllimə nə dedi? İstə emaldə içidir. Hansıdır? Qaynatma və qızartma. Atma sözünü də yadda saxlaya bilərsiniz. İstə emalı. Bir də, yəni biz bilirik ki, yeməyin bişilməsi çürdürdü də. Yəni pörtlətmirik ki, biz yeməyi bişirəndə. Yeməyin bişirəndə biz ya qaynadıb bişiririk ya da qızartıb. Amma kombin edəndə nə edirik? Pörtlədirik. Qızartma nə dedik? Hər ikisində var. Davam edir məmələr, qaynadılmış tərəvəzlər. Məmələrdən biri yazır ki, l hərfi var, kombinə edilmişdə də l hərfi var, pörtləmədə də l hərfi var. Halaldır, doğrudur. Yadda qalacaq bir üsuldur. Yenə də deyirəm məmələr, bu qarışdırılan hissədə. Bəli, buyurun ə e, kombinə edilmişdə ikinci hərf o'dur. Bir də ki, e, pörtləmədə də ikinci hərf ödür. Yəni bənzər hərflərdir. Bəli, bəli, o ö hərfi. Bəli, biz necə ki, dediyə 5-ci sinifdə hələ də yadınızda qalıb görüm, yadınıza düşəcək. Məsələn, biz xətirx nöqtəli də nə demişdik müəllimlər? s, ş olmuşdu, o da ö olmuşdu. Xətirx nöqtəli hansı xəttimiz idi? Görünmən simmetriyə. Simmetriyə oxu hə, simmetriyadır. Bəli, simmetriyanın səsi hə, oldu ştrixli, ştrixli. Oxu sözü də oldu, oxunun öüsü oxu. Deməli sən oxusu deyən kimi mənim 5-ci sinif yadıma gəldisə, deməli biz bunu belə yadda niyə saxlamayaq ki? Bəli, kombinə edirmişin osu, pörtləmənin öüsü. İkisində də ikinci hərf O hərfi olub bir də yadda saxlamaq olar. Yenə yəni, də deyirəm müəllimlər qarışdırılan hissədir bu hissələr. Bu hissələr dəfələrlə görmüşəm ki, müəllimlər səhv edib testləri Telegram kanalına, ümumi WhatsApp müzakirə kanallarına bu testləri atırlar. Müəllimlər çətinlik çəkirlər. Yoxsa burada mən nə edirəm ki, saat burada hərflərə baxım. Azərbaycan dili dərsi deyil ki, qarışdırılan hissədir. Məsələn, deyirəm ki, hə müəllimə burada budur, burada, burada əzbərləyin. Amma biləməx əzbərləyəndən sonra testdə biz bunu səhv edəcəyik, müəllimə. Narahat olmayın, yəni səhvlər aradan qalxacaq. Tamam, deməli, nəticə məmarlı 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 tamamilə doğrudur. Deməli, kombinədilmişin ikinci hərfi o'dur, pörtləmənin ikinci hərfi ö'dür. İstə emalda pörtləmə ola bilərmi məmarlı? Xeyr, amma kombinədilmişdə pörtləməni əzbər bildik, bəli. Hərf uyğunluğundan yadda saxladıq. Baxın, görürsüz, bir hissəni cürbəcür yollarla yadda saxlayırıq ki, hansısa hansı səbirini testdə tətbiq edək. Qaynadılmaq çox rahatdır, müəllimlər. Məsələn deyəcək ki, buc miqdarda maye süd və ət suyu ilə bişirilmiş tərəvəz var. Variantdır ocaq portladılma, qızardılma, qaynadılma, nə bilim sobadə bişirmə. Birincisi məsələn miqdarı varsa maye sududur, yəni böyük suyu çox olanda nə edirik? Məsələn, qızartmada su olmur, da yağ olur. Rahatdır, yadda qalan hissədir. Qaynadılma çox rahatdır, testə düşəcək tapacaqsınız. Burada sudu, südü bunu Bu sözlərə görə çaşmayın da. Məsələn, burada əsas bizim sözümüzdə də bol miqdarda maye. Bəli, qaynatmadım. Qızardılmış tərəvəzlər çox rahatdır. Məsələn, yazdıq ki, mayesiz. Maye nədir? Su, yəni susuz. Yağ əlavə edərək istifadə yolu ilə hazırlamır tərəvəzlər. Bəli, yəni biz qızardanda yağ atırıq, su olmur da, yəni qızarır. Bunu bilirsiniz. Rahatlıqı test edib siz tapacaqsınız. Yazdıq ki, yağ əlavə edilmiş. Məsələn, burada qalın divli tava, bol yağda ə, Sobada və ya saxsı qablarda qızartmaq ən geniş yayılmış üsullardanıdır. Məsələn, bu da yağ düşəcək. Məsələn, bir edəməzəm qızardanda yağı bol atanda qəşəyi qızarır. Az atanda yağn olur, yapışır. Məsələn, qalın divirli tavada qəşəyi qızarır, məsələn, kartof. Rahatdır. Bunu da tapa biləcəksiz, müəllimlər. Pörtlədilmiş tərəvəzlər. Baxın, pörtlədilmiş tərəvəzlərlə sobadə bişirilmiş tərəvəzlər də cümlələr eynidir. Siz bunu test edə bilərsiniz ki, məsələn, səhv etmə ehtimalınız çoxdur. İkisində də yazılıb ki, əvvəlcədən. İkisi də əvvəlcədən sözü ilə başlayır. Görürsüz, müəllimlər? Əvvəlcədən qaynadılır. Birində yazılıb ki, qaynadılır. Birində yazılıb ki, yarı hazır vəziyyətə qədər qaynadılır. Birində də yazılıb ki, qaynadılır, yarı hazır vəziyyətə. Görürsünüz məmurlar eynidə də qarışıqlan hissədə. İndi mən sizə bunu ayırmağın yolunu deyəcəm məmurlar. Baxın. Yazılıb ki, sobada bax. Yazılıb ki, əvvəlcədən qaynadılır, yarı hazır vəziyyətə qədər çatana qədər qızardılır. Sonra isə xama, ət, şirəsi əlavə etmək üçün 200-300 dərəcə C-də sobada bişir. Şey. Baxın məmurlar. 1-ci sual 200-300. 200-300 C rəqəmi varsa birinci bu sobadadır. Soba nədir? Biz buna peçxə deyirik də, deyir, düzdür məmur? Dərəcə, məsələn, tavada dərəcə olmur ki, müəllimlər. Körtlədəndə dərəcə olmur ki, amma peçkada məsələn tutağım üçün biraz qəribə də olsa peçka şəkli çəkim sizin üçün. Burada bizim dərəcələrimiz olur da. Hə? Yenə də deyirəm, 200-300 dərəcə sözü varsa, birinci bu sobadan gedir də söhbət. 1-ci üsulumuz budur. <coughs> Bununla tابacaqsınız 1-ci sual. 2-ci sual, müəllimə deyir ki, mənim birinci də <coughs> Baxın, porta dilində yazılıb ki, ət əd suyu, ədviyyat, soğan ət əd suyu. Amma bunda görürlər ki, ət şirəsi, xama, bu sözləri görürlər. Baxın, müəllimə. Sobada bişirəndə, yəni öz dilimizdə danışımda, peçkədə bişirəndə cücənin şirəsi çıxır, yağ, biraz yağ, biraz da su qarışıq bir şey çıxır. Yəni ət şirəsi, birinə yazılıb ət şirəsi, birinə yazılıb ət suyu. Məsələn, biz şirədə körtləmirik. Bir şeyi körtlədəndə suda körtlədirik. Su varsa, ət ekranı biraz silim aydın olsun sizin üçün. Baxın, əgər ət suyu sözünü görsəniz, bilin ki, məsələn, biz suda körtlədirikdə birinci bu körtlədilməyə aiddir. Amma şirəməsi nəsə varsa, bilin ki, məsələn, biz peçkada, sobada məsələn, toyuq qızardarkən nədir, onun şirəsi çıxır. Sonra xama sözü sizi çaşdıra bilər. Baxamam mən. Son zamanlarda bəzi məsələn YouTube-da da görürsüz ki, məsələn, mətbəx bişirən zaman, salat toyuq bişirən zaman üzərinə mayonez vururlar. Bir də gördüm biri xama vurur. Görək bunda daha da qəşəng qızarır. Yen də deyirəm, xama sözü varsa mənimdə. Bilin ki, bu soba, yəni peçkəyə aidd. Məsələn, yen də deyirəm, məsələn, e, neynlər e, toyuğun üzərinə götürürlər, mayonez vururlar, o da qəşəng qızarır. Məsələn, xama da mayonezi bular bir-birinə yaxın anlayışdır. Deməli, ümümləşdirmə aparacağıq, müəllimlər. Xama sözü, məsələn, sizdən gələn səfər soruşacağam. Xama vurulur, deyəcəsiniz, məlimə. Sobada bişirilmə. Ət suyu əlavə edilir, pörtlədirilir. Əvvəzədən yarı hazır vəziyyətə qədər qaynadılır. Baxın məlimə, biz pörtlədəndə bizim məqsədimiz onu bişirmək deyil. Biraz yarı hazır, biraz qaynadıraq ki, məsələn, uzun müddət saxlaya bilək. Yəni bişənə qədər ıı, onu qaynatmırıq da, yarıya qədər qaynadırıq. Yarı hazır olur. Yəni tam hazır olmur. Bəli, bu pörtlədilmədir. Rahatdır, yadda qalandır. Ümümləşdirmə aparaq məəllimlər. Əvvəlcədən qaynadılır. 200-300 dərəcə sözü varsa nədir? Soba. Sobanın dərəcələri var. Xama vurulur. Ət şirəsi sözü varsa nə demə məəllimlər? Sobada bişən zaman ərzaqlardan şişirəsi, döşirəsi axır. Xama vuruluqca qəşəy qızarsın. Mayonez vuruluq. Sonra xal müəllimlər yazılıb ki, közlərində bişirilən bir tərəvəzdir. Rahatdır. Məsələn biz badımcanın çababını çəkirik, pomidor çababını, kartof çababını çəkirik. Rahatdır. Məsələn deyək ki, közlərində bişir, sonra qabıqları təmizləyib doğrayıb süfrəyə verilir. Köz sözünə görə tapacaqsınız. Rahatdır müəllimlər. Baxın, deyək ki, hazırlanması üsulundan aslı olaraq tərəvəzlər bir neçə ilkin mərhələdən keçir. Baxın, sizə deyəcəyəm, tərəvəzlərin ilkin ə e, emalı hansılardır? Bir də deyəcəyəm isti emalı hansılardır? İsti emal bilirsiniz də bişiririk. Yəni bişirilən zaman, məsələn, isti emal yuxarıda gördüklərimiz. Qaynadılma, qızardılma, pörtlədilmə, sobada bişirmə, közdə bişirmə, hamısı isti emal. İsti deyir ki, bişir də bizim bu tərəvəzimiz. Bəli, amma ilçin yemə alındı. Məsələn, biz bişirməzdən əvvəl nə edirik? Yuyuruq, seçirik. Məsələn, cürikləri ayırırıq, qabığın təmizləyirik, yuyuruq, təmizləyirik, doğrayırıq. Məsələn, biz pomidorun yabadımzarı bir dəfəniy bütöv-bütöv bişirmirik çə doğrayırıq. Bu bişmə deyil, çə hələ bişməyib. Nədir bu, müəllimlər? İlçin yem aldı. İndi müəllimlər, siz də bunu ilçin yemalıda ardıcılığa böləcəklər, müəllimlər. Deyəcəklər ki, ardıcılığı seçin bir dəqiqə ekran getdi. Məsələn, variantlı olacaq növlərə ayırma, yuma, təmizləmə, doğrama. Doğramanı bilirəm, bilirsiniz ki, doğrama axırıncı gəlir. Bu rahatdır. Məsələn, müəllimlərin bəziləri elə fikirləşəcək, əvvəlcə biz yuğuruq, sonra məsələn seçirik. Eləsi var, məsələn, seçir, ayırır, sonra başlayır yuğur. Eləsi var, doğrayır, sonra yuğur. Ona görə biraz qarışdıran isə də burada da bizim bir açar sözümüz var. Ekranı yazılan baxın. Görüm keçərcə müdaviimlərdən ya da ki YouTube-da falan, Telegram-da görənlərdən kimin yadında qalıb, burda açar sözümüz nə idi? Buyurub səs açıp deyə bilər. Burda bizim açar sözümüz niyyətdir. İnanın ki, bayaq sizə test hazırlayırdım. Bu sualı gördün, məsələn, variantları heç əminliklə niyyət sözünü yadıma saldım. Variantda məsələn dedim n hərfi ni növlərə ayırmanın n-si i heç in özümüzdə yazmışam. Sonra dedim ki, y, niyyət sözündəki y, sonra ikinci sırada y yuma ə heç və ya t-dir, təmizləmə. Doğurma da məntiqlə bilirik, axırda gəlir. Bəli, niyyət sözünün baş hərfi n-dir. Birinci hərfi n-dir. Deməli, birinci yerdə nə gəldi? Növlərə ayırma. Növlərə ayırmada da birinci n hərfidir. Sonra baxın, i-nin yataq saxlaması üçün niyyət sözünün ortaya çıxması üçün, yəni burada i-nə baxdığın heçsən yoxdur. Y, niyyət sözünün y-sı. İkinci y sırada y hərfi gəlir. Yəni adım mərmə, yumanın yığısı baş hərfi. Ərni keçiriyi yadda saxlamaq üçün də t, baxın. T nədir? Təmizləmənin baş hərfi. Deməli, niyyət sözünün ardıcıllığı ilə, hərflərin ardıcıllığı ilə biz bunları ardıcıllığa böləcəyik. Deməli, birinci əminsiz. Əminliklə deyirsiz ki, mərmə növlərə ayrılmadı. Niyə? Niyyət sözündə birinci yerdə n hərfi idi. Ona görə növlərə ayırmadı. İkinci nədir? Yuman. Niyyət sözündə y hərfi ikinci yerdə gəldi. Axırıncı sonrakı bizim yığdan sonra, yumadan sonra nə demələr? T hərfi ilə yəni təmizləmə. Doğrumanı da bilirsiniz ki, həmişə doğrama prosesi axırda olur. Düzdür, məllimlər? Bu sözü sizdən soruşacağam. Bizim ardıcılıqda sözümüz nə ilə çağır sözümüz, məllimlər? Niyyət. Növlərə ayırma, yuma, təmizləmə, doğrama. İnanın ki, bu sözü yadda saxlasanız, testdə variantlarda özünüz ıı, sıralamanı düzəcəksiz, məllimlər. Əmələ. Ardıcılığı tapdıq, ardıcılığı bizdən istəyəcək. Sonra nə istəyəcə? Baxın, yumadı, təmizləmədi, növlərə ayırmadı. Belə də yeri rahatdı, amma bəzən içində qarışdırılan hissələr var. Baxın, yuma rahatdası. Məsələn, dəişək, e, torpaq qalıqlar, kimyəvi maddələr yuğulub təmizlənir. Yuma rahatdı. Çox qarışıq mövzudur. Bəli, ona görə bu qədər danışıram ki, müəllimlər rahat olsun, yadda qalsın. Bunun quizini hazırlayacam, narahat olmayın ünsün çatı artıq ortada heçnə bir səfilik qalmayacaq. Deməli məmlər baxın, növlərə ayırma ilə təmizləmə biraz qarışıqdır. Bir Bir-birinə oxşardır. Baxın məmlər. Yazıb ki, növlərə ayırma tərəvəzlərin keyfiyyətinə, yetişmə dərəcəsinə, ölçüsünə görə seçilir. Deyək ki, yarpaq, budaq, tumurcuqlar seçilərək ayrılır. Məsəl bu sözü deyərək ki, məsəl təmizlənir də ayrılır. Təmizləmə aytdı, amma təmizləmə aytdı deyil. Sonra qidaya yararsız olan hissələr Neynər, səsilib kənarlaşdırılır. Yenə deyirəm, bu sözdə məsələn, digəri ki, təmizləyir edə, lazımsız hissələri kəsib atırıq, təmizdirik. Görürsüz məəllimlər. Təmizləmədə nə yazılıb? Yazılıb ki, meyvə və tərəvəzinin yeməyə yararsız zədələnmiş və ya az ə, dəyərli hissəsi kənarlaşdırılır. Bəzi tərəvəzlərin qabığı soyulur ya da ə, ən qiymətli, bu heç bildiyimiz hissə deyir ki, qabığı bizim üçün lazımlıdır, ona görə də razı soymaq lazımdır, bu heç. Deməli, təmizləmədə nə demə məəllimlər? Meyvə və tərəvəzin yararsız zədələnmiş hissələri kənarllaşdırılır. Deməli, təmizləmədən biz nə edirik? Lazımsız hissələri, zədələnmiş və yeməli olmadığımız. Belə deyə, demənlər, baxın, qabığı soymaqla yata saxlayın. Təmizləyəndə <coughs> Nağar demə mə qabığın təmizdədi. Belə yadda saxlaya bilərsiz. Kiminsə fikri varsa buyurub desin çünki həqiqətən də burada özüm də çətinlik çəkirəm. Təmizləmədə nədir? Qabığın təmizdədir. Yəni lazımsız hissələr, məsələn, portağal, onun qabığı bizə lazım deyil ki, biz onu təmizləyirik. Kartof qabığını soyuruq, bizə lazım deyil. Deməli biz onu qabığını təmizlədik. Yəni soyub təmizlədik. Növləri ayırmada nağarır, növə ayırır. Məsələn biz ayırırıqdı məsələn bunlar balaca boydu. Məsələn balaca bir kartof tez bişər, böyük kartof tez bişər. Məsələn, balaca kartofla böyük kartofu bir qaba atsaq, eyni müddətdə bişirsək, məsələn, böyük kartof biraz ortası məsələn bərk olacaq. Deməli, biz nə eləməliyik? Hökmən növlərə ayırmalıyıq. Çiy məsələn bu ölçüsünə görə, yetişmə dərəcəsinə görə, nə eləyəm məsələn, növlər ayırdıqda deyək ki, bunlar yetişənlərdir, bunlar çox yetişənlərdir, bunlar az yetişənlərdir, məsələn. Üçün. Sonra keyfiyyətinə görə Leyna, demə məmurlar, burası çətinliyi var bu istidama, yenə də nəzər yetirməmlər. Deməli. Müəlliməm, bilirsinizmən necə olar? Buyurun, buyurun, növ. buyur, olar. Növlərə ayırmada elə bir ki biz onu bağdan dəririk. Növlərə ayırırıq sadəcə yetişməsinə görə. Təmizləmədə isə mən zərəssistələrin kəsib götürürük, kənarlaşdırırıq, qabıqlarını soyuruq. Bəli, yəlimdə saxlamışam. Yaxşı suldu, bəli. E, səsindən bağlı yaxşı suldu, gözəli suldu. Deməli nə edir? Məsələn, növləri ayırma, yəni bağdan dərisi seçilir. Məsələn, bu yetişməyib, bunu dərməyim, bu yetişib, bunu dərim. <coughs> Doğrudur. Amma təmizləni artıq evdə, yəni hazırlıq mərhələsində e, yararsız, səsəniz zədələnmiş hissəni tam ki çürümüş hissəni təmizləməyə. Rahatdı müəllimlər, amma biraz tələsmeyimdə, testlərdə də tələsməyin müəllimlər. Doğranma bir ən ə, gözəl yadda qalan, amma doğranmanın növləri biraz qarışıqdır. Orda səfliklər olur. Baxacağıq onlara da. Yeməyə cəlbedici xariç. Bəlkə məsələn bir var yeməyi qəşəng doğrayanda həqiqətən adam iştaha gəlir. Yəni gözəl görünüşlü olanda. Məsələn bir var yeməyi qarışıq olsun, əyri-yüri. Məsələn biri halqa formasında olsun, biri kvadrat, məsələn soğan doğraymışam yeməyin içində. O, şey gözəl cəlb etmir də, gözəl xarici görünüş olmur. Adam baxanda iştahdan düşür. Deməli, bəli, yəni gözəl görünüş verməyə doğrulamadadı, doğrudur. E, meyvə tərəvəzlər doğulanır. Eyni bərabərdə, bəli. Baxın, bayaq sizə dedim, ha, hə, kartof böyük kartof gec bişər, balaca kartof tez bişər. Məsələn, tutaq ki, böyük kartofun bişməsi üçün biz gözləyirik, yaxşı. Axı bu balaca kartof bişir-bişir nə olur, əzilir axı artıq. Yəni bunlar eyni bərabər olmalıdır bəhq çürən nədir? Biz ə, burada tərəvəzlərin, ə, yəni biz hər hansı bir qida hazırlayanda, ilk öncə tərəvəzləri təbii ki, doğrayırıq. Doğrayan zaman da diqqət yetirməli, məsələn, eyni boyda, eyni ölçüdə olsun. Məsələn, ola bilər ki, məsələn, yarısı yarım halqa, yarısı da məsəl kvadrat formasına doğraya bilər. Əgər biz ə, üsulumuz kvadrat formasına doğrama üsulu dursa, hamısını kvadrat doğramalıyıq. Əgər bizim ə, üsulumuz məsələn ə, xub formasındadırsa, məsələn, yarım kub, yarım qarım halqa, yarsında tirciq formasında doğraya bilmərik, müəllimlər. Burada bəzən düşür suallarə, buna da diqqət yetirin. Bir də var ki, müəllimlər deyəcək ki, bizə salat üçün nə lazımdır? Marinada qoyulmuş tuzlu tərəvəz. Məsələn, marinada qoyulmuş tuzlu tərəvəz nədir? Məsələn, xiyar tuzlayırıq, ey bacılar. Onu, məsələn, marinada qoyulmuş onun kimi yata saxlayın. Baxın, ıı, deyir ki, Çi qaynadılmış bir də marinada qoyulmuş tuzlu tərəvəzlər. Baxın, tərəvəzər hansı var odu? Çi. E, məsələn, bir var xiyarın təbii halda doğrayaq. Bir var məsələn xiyarı düzü qaynatmırıq. Məsələn, hansısa bir tərəvəz olsun, məsələn, yerkökünün bir sökmən qaynadırıq da, məsələn, salat stailis salat hazırlayanda. Deməli, qaynadılmış tərəvəz. Bir də var marinada qoyulmuş. Məsələn, biz əgər adi xiyar olmur də əsasən qış aylarında biz paytax salatına hansı xiyərdən qatırıq? Duzlu xiyarlar. Burada marinada qoyulmuş duzluq, yəni qoyulmuş duzlu xiyar kimi yadda saxlaya bilərsiniz. Sonra müəllimlər tərəvəzlərin doğranma üsulları hansılardır? Rahat görsənir. Burada bizə elə gəlir ki, asandır, amma bunu biz testdə səhv edə bilərik, müəllimlər. Baxın, yazdıb tircik. Tirciyi testlərdə tir olaraq yazıb sizi çaşdıra bilərlər. Dairəvi. Məsələn, boş dairəvi də burada düzdür, bərabər. Yarım dairəvi olaraq sizi çaşdıra bilərlər. Baxın Əmir. Bu dairəvidir də. Məsələn, bunu indi sizə açıqlamasını verim. İndi beynimə indi gəldi. Baxın, biz soğanın birincisi dairəvidir, ikincisi halqadır, üçüncüsü yarım halqadır. Məsələn, baxın, bu soğanı dairəvi doğrayırıq, bütöv qaldı. Amma onu yarım dairəvi doğrayanda üzü yıx paralanır. Yəni yarım dairəvi məsələsi burada yoxdur. Amma şəklinə baxın, halqadır, amma ya, halqanın yarısı. Məsələn, biz bu soğanı yarlayanda soğan həqiqətən də baxın, yarılanmış olacaq da, yəni yarım halqa olacaq. Görürsüz məllimlər? Soğanı biz belə ə, dairə dairə doğrayırıq, bir də var ə, yar hissəsindən doğrayırıq. Yəni onun sonunda alacağımız yarım halqa olur. Bir də məsələn bunun içini hissələrə ayıranda hissələrin bu hissəsi, məsələn görürsüz, məsələn, doğrayandan sonra məsələn dairəvi doğrayandan sonra məsələn biz əlimizlə ayırırıq da bu hissələri məsələn açırıq. O halqa formasındadır. Deməli biz nə öyrəndik burada? I, dairəvi doğradıq, ı, dairəvi sonra halqa forması, bir də yarım halqa. Deməli burada yarım dairəvi sözü ola bilməz. Yaxşı, müəllimər, amma testlərdə yarım dairəvi yazırlar. Məsələn biz şurupda yarım dairəvi sözünü görmüşük, məsələn, çaşa bilərik. Ona görə məsələn yarım dairəvi və digəri ki, hə belə bir şey var da, texnologiya fəndə qarışdıra bilərik. Doğranmalarda yarım dairəvi yoxdur. Tercik yerinə tir yazarlar, tercikdir. Nazik saman çöpləri yadda qalacaq müəllimlər, rahatdır, görürsüz. Yəni ə, nazik ə, saman necə olur müəllimlər? Nazik, nazik olur çöp kimi olur. Ərzaqları da doğrayanda məsələn nazik saman çöpləri Məsələn, burdakı hamısı sizin bildiyinizdir. Halqada dilim-dilimdir. Bunları deyirik, elə arasında işlədirik. Amma nazik saman çöplərini biz işlətmirik. Bu mövzunu oxuyanda siz bu nazik saman sözləri sözünü oxuyanda sizə biraz qələbə gələcək və beyninizə həkk olacaq. Bir-birinizə müzakirə aparacaqsınız ki, mən bunu ə, oxudum, əlaqəsiz bir sözdür, amma var da, burada məsələn, nazik saman çöpləri hara? Ərzaqların doğranmasıdır. O sizin beyninizə aktiv, avtomatik həkk olacaq qarşı məktəbdə uşaqlara dərs keçəcəyisiniz də bu mövzunu inşallah. Uşaqlar sizə bu məsələn dilim dilimdir, kubdur buna baxmayacaq. Bir dənə bu saman sözünü görüb deyəcək müəllimə bu nədir? Nazil saman çöpləri. Bir həftə sonra yenə də bu sözü deyəcək müəllimə nazil saman çöpləri var idi. Onun nədir, onun məlum, o nədir? O nə təhr doğramadı. Deməli o saman sözü onlara maraqlı gələcək də. Dilindilimi bilirlər, halqanı bilirlər. Kubu bilirlər amma o söz qeyriadi. Deməli bu söz yadda qalacaq. Sizin də yadınızda qalacaq müəllimlər. Nazil saman çöpləri. Salam müəllimlər. Burada var kvadrat, bəli kvadrat formasından doğrama var, kub var. Dilim-dilim, bəli, buz bunu edirik, dilim-dilim doğrayırıq. Ən çox bizim etdiyimiz üsuldur, çünki biz dilim-dilim doğrayırıq. Halqa da var, yarım halqa da var. Hansı hissələrdə ki, müəllimlər, bunu bəlkə də indiyə qədər işləmmisiniz bu mövzunu testdə. Amma sizi çaşdırıblar. Buyuruq, burada bizə ə, deyə bilərsiz. Rəalləmi dirək ki, bunları da yadda saxlamaq üçün. Məsələn, tirci ki götürsə, Q-la qutarır. Kub, kvadrat, Q hərfləri ilə başlayır. Nazik saman çöflərində Q hərfi var. Dilim-dilimlə dairəvini quruqsa, halda ilə da yarım halqanı quruplaşdırsaq uyğun olar. Məsələn, biz də burada yarım dairəvi götürməyəcəyik. Çünki halda ilə yarım halqadır. Dairəvi ilə dilim-dilimdir. Yəni onlar heələ uyğunlaşdırmaqlar. Məsələn, tir götürməyəcək. Çünki bizə sonu Q hərfi ilə bitən lazım ki, kvadrat, pul, nazic, halaldır sənə. Çox gözəldir. Bəli, halaldır, Yada. doğru deyirsən. İndi mən ordan altından da bən çəkim. Siz baxın ekrana. Baxın, kvadratda K var. Nazic C hərfi var. Tir C hərfi. Doğrudur. Əfərin sənə. Tamamilə doğrudur. Düz deyirsən. Əla. Müəllimərin fikrinizə dəz müəllimlər də sonu k hərfi ilə bitən lazımdır ki biz kvadrat, kub, nazik saman çöplərini onun ardından gətirək də dairəvi sonu i ilə qutarır. Baxın burada dairəvi Bu hərfi Finlanda başlayır. Dilim dilimdə. Burada d i hərfləri var burada həmçinin də. Ondan sonra halqa, yarım halqa da biz orada yarım dairəvini götürəcəyik. Çünki halqa ilə yarım halqanı quraşdırdıq. E, dairəvi ilə bitirəcəyik. Çünki yarım dairəvi hərfi ilə başlayır axı. Dilim dilim amma d hərfləri ilə başlayır deyənə onunla da onu qruplaşdırırıq. Əla, bəli. Deməli, burada həqiqətən də tircik yerinə tir yazırlar. Bizə nə lazımdır? Ç hərfi. Düzdür, müəllimə. Çox gözəl bir usuldur. Sonra müəllimlər <coughs> dairəvinə osta bilir, halqan da bilir, -ha yarım yarım halqan da bilir, dilim-dilimi də əzbər bilir. Kubda biraz adam, məsələn, kvadrat da kubdur. Məsələn, biraz çaşa bilər. Deyir ki, müəllimə, nazik sözü ç hərfi ilə bitir. Tircik sözü ç hərfi ilə bitir. Kvadratdı ç hərfi ilə başlayır kub dəyirəm ç k də məsələn ç deyə ç hərfi ilə başlayır. Bildiniz müəllim nə demək istir? Hər kəsə aydın oldu? Çiməsə aydın olduysa buyurun fikirləri bildirə bilər. Məncə hər kəsə Başa düşdü mənimlə. Ç hərflərini əla mənimlə. Nəcis burada bəli çaşdırıcı hissələr var. Testdə onu görəndə müəlliməndi də yadınıza düşəcək. Afərin, doğrudur. Bəli, aydındır təbii ki. Rahat gözəl bir üsul idi müəllim. Debal yazılıçı salatın hazırlama texnologiyası. E, tərəvəzlərin ilkin emalı, tərəvəzlərin doğranması. Bəli, biz salat hazırlayanda biz tərəvəzi bişirmirik də, yəni istiməl olmur. İlkin oymalır. Məsələn, dövzlər ayırırıq, e, yuvarıq təmizləyirik. Sonra başlayırıq doğramaya. Məsələn, bunu paytaq salatı kimi yada saxlaya bilərik. Sonra yazılıb ki, salata mayonez, xama, məsələn, biz paytaq salatına bunları əlavə edirik. Doğrudur bitki yağı. Bəzi salatlar var ki, onlara həqiqətən də süfrəyə verən zaman yağ əlavə edirik. Duzlu istiotublar bilir, doğranmış tərəvəzlər qırılıb əzilməməsi üçün ehtiyatla qarışdırılır, bəli. Və hamsinin iki çəngəllə qarışdırılır. Bu hissələr bizim bildiklərimiz, müəllimlər. Təhlükəsizlik qaydaları da sizin biləcəyiniz hissələrdə zaman-vaxtı bitər də, tez-tez danışırıq. Deməli, təhlükəsizlik qaydaları. Bıçaqla işlədikdə əllərinizi kəsmədən qoruyun. Bu heçbiri bilirsiz. Doğrama zamanı bıçağı düzgün tutmalıdır. Bıçağı yüngüldə sağa əymək lazımdır. Buna diqqət yetirməmlər. Bu sizi çaşdıra bilər. Çaşmayın məmlər. Burada sağa sözünün yerinə götürür həkmən. Niyə? Məsələn, biz bıçağı sağ əlimizlə tuturuq da, bıçağı kəsəndə özümüzə tərəf eləyirik, sağa tərəf eləyirik. Baxın, tutan ki gözünüzün qabağına gətir ki, məsələn, xiyar doğulursunuz. Sol əlinizdə xiyar tutmusunuz, sağ əlinizdə bıçağı. Hər doğradıqca hər kəs deyəcək, bıçaq sağa tərəf gəlir. Sol tərəf getmir ki, müəllimlər, düzdür? Hər doğradıqca bıçaq sağa tərəf gəlir. Bunu gözünüzün qabına götürün, yəcizə sarıx xiyar doğramağımızdır. Həm də belə yadda saxlayın, də sağ əlimizdən tuturuqsa, bıçağı sağ tərəfə ələcəyik. Testlərdə bu düşür, bunu müəllimlər bəzən çox səhv edirlər. Ət çəkən ödür, et var, eşyatlığın bəli barmaqlarımızı zədələyir, bunu bilirik. İstidən zaman istidən bəli, yanıqlardan qoruyun, bu da ola bilər, tələbçəli haldır istə emal edilməyən və çi halda ıı, işlədilən bütün növ tərəvəzlərin yaxşı uyğun. Bəli. Baxın, belə deyim də sizə, məsələn, biz əminik ki, tərəvəzi yuandanda onun tərkibindəki bakteriyalar, qabığındakı falan bakteriyalar ölür. Məsələn, biz bunu yuanda çox-çox qorxmusa, bildik ki, olsa bunu qaynadanda nə olacaq? Bu bakteriyalar olsa çıxacaq. Amma deyir ki, yox, əgər qaynatmırsınızsa, çi istifadə edəcəksənsə Bunu də yer yaxşı, yaxşı ün. Yəni bu sizin əslinə bildiyiniz hissədir. Testdə də düşsə çaşmayın, müəllimlər. Belə müəllimlər, mövzunun izahını ekran qeyd etdim, sizə göndərəcəm, müəllimlər, hər biriniz aktiv ediniz. İndi isə bunun testlərinə keçid edəcəyik.